Ukrayna Desant Hücum Qüvvələri və Quru Qoşunları işğalçı Rus ordusunun növbəti hərbi bazasını və canlı qüvvəsini hədəf alıb. Görüntülər Telegram kanallarında yayılıb. Artilleriya zərbəsi nəticəsində işğalçıların hərbi texnikası və sursat anbarı ilə yanaşı döyüş maşınlarına xidmət göstərən bazada məhv edilib. Nəticədə xeyli sayda döyüş maşınları və yardımcı texnika sıradan çıxarılıb.